Bu biznesin əsas prinsipi müştərinin istəyi qanundur prinsipidir. Yəni müştəri, potensial turist sizi haralara, hansı yerlərə getmək istədiyini, nələr görmək istədiyini, bunu nə çax, hansı zaman kəsiyində etmək istədiyini, tura əlavə xidmətlər kimi nələrin daxil edilməsini, məsələn, qidalanmanı, yatacaq yeri ilə təmin olunmağı, piknik təşkil edilməsini və ya çadır qurulmasını və s. irili-xırdalı xidmətlərin əlavə edilməsini istəyirsə, iş adamının vəzifəsi bütün bu istəkləri nəzərə alıb, müştəri üçün onun istəklərini və gözləntilərini təmin edən əlavə xidmətləri ilə birgə ayrıca, fərdi bir tur marşrutu hazırlamaq və bunu müştəri üçün cəlb edici, sərfəli bir qiymətə ona təqdim etməlidir. Müştərilər isə müxtəlif olur. Bir nəfərdən tutmuş ailələrlə şirkətlərin öz əməkdaşları üçün təşkil etdikləri korporativ turlara qədər. Bəs bunu ən yaxşı kim edə bilər? Kim bazardakı tələbatı öz biznes təklifi ilə təmin edib, qazancı əldə edə bilər? Əlbəttə ki, siz, turizm bölgəsində yaşayan, müştəriyə təklif etmək üçün beynində başqalarının bilmədiyi onlarla, bəlkə də yüzlərlə gəzməli-görməli yerlərin seçimi olan, bu yerləri tanıyan, bu yerlərə təhlükəsiz, asan və sərfəli şərtlərlə yetişməyi təmin edə biləcək yerli sakin. Beləliklə, sifarişlə fərdi turlar hazırlamaq biznesi tam sizin üçündür. Bu işlə məşğul olub, əlavə gəlir əldə etmək istəyirsinizsə, buyurun, elə indidən başlayın. Yeni biznes ideyanız uğurlu olsun.